Yanvarın 18-də Odlar Yurdu Universitetində Çinin Yeni İl Bayramı münasibətilə tədbir keçirilib. Tədbirdə çıxış edən Bakı Dövlət Universitetinin nəzdində fəaliyyət göstərən Konfutsi İnstitutunun Azərbaycan tərəfdən direktoru Profesor Oktay Cəlilbəyli Çinin milli adət-ənənələri, mərasimləri, bayramları haqqında məlumat verib. Qeyd edib ki, bu ənənələr dünya mədəni irsinin əsas elementi kimi qorunub saxlanılır. Çin xalqı Yeni İl Bayramını ildə 2 dəfə Avropa təqvimi və Şərqi Çin təqvimi ilə qeyd edir. Çin təqvimi ilə yeni İli yanvarın 22-sində qeyd olunur. Sonra Konfutsi İnstitutunun tələbələri rəqslər və Çin xalq mahnıları ifa edib, səhnəciklər təqdim edib, şeirlər söyləyiblər. Qeyd edək ki, yeni ilin qarşılanması ənənəvi Çin mədəniyyəti üçün ailə həyatında ən mühüm hadisədir. Bu bayram Çində ən böyük bayram sayılır. Bu bayramda bütün qohumlar, dostlar bayram bir yerdə qeyd edirlər və çalışırlar ki, evlərdə təmir olsun, təmizlik olsun, ki, yeni ilə, yeni hava ilə, xoşbəxtlik ilə qədəm qoysunlar. Bu il doğuşan üzərində dəyişir. Ona görə də doğuşan yerində onlar daha böyük özəlinə, həyatlarında yenilik gözləyirlər. 11 ildir ki, Bakı Dövlət Universitetinin nəzdindəki Konfutsi İnstitutunda Çin dili tədris olunur. Məqsəd iki ölkə arasında körpü quraraq gənclərə Çin dilini və mədəniyyətini öyrətməkdir. Sevda Cəfərova, Vüsal Vidadoğlu, Ümumət Məmmədov, Azərtac.